Salam. Bilirəm ki, siz alış-veriş videolarını çox bəyənirsiniz. Ona görə istədim ki, yazdılarım sizinlə birlikdə açılsın. Deməli, bir ədəd otaq üçün aqua spray aldım, hava təmizləyici. Və qırılmış saçları bərpa etmək üçün kondisioner, sadəcə olaraq bunu yuyulduqdan sonra istifadə edirsiniz və saçları yumşaldır, həm də bərpa edir. Bundan başqa bir ədəd göz üçün serumaldır. Serum həm göz ətrafında olan qırışlara qarşıdır, həm də göz altında olan qaraları ləğv edir və 3 ədəd dəmir başlığı ilə gözün ətrafını masaj edirsiniz. Əgər sizin də saç uclarınız mənim kimi qırılırsa, onda saç üçün olan bu serumu almağı tövsiyə edirəm. Bütün saç tiplərinə uyğundur. Əgər siz də qeydiyyatdan keçsəniz, aşağıdakı səhifəyə müraciət edib daha endirimli qiymətlərlə əldə edə bilərsiniz. Son dövrlərdə saç üçün istifadə etdim boyanın keyfiyyətindən razı qalmırdım. Faberlic məhsulu orijinal olduğuna görə 901 sifariş etdim. Rəylərdə qeyd edin, siz hansı saç boyasından istifadə edirsiniz? Siz də mənim fikirlə razısınız? Ki? Bu son zamanlarda saç boyalarının keyfiyyəti aşağıdır. Və kimlərin saçında keratin varsa, bu şampundan sifariş etməyi məsləhət edirəm. Mən də rəfiqəmdə gördüm, onun məsləhəti ilə aldım. Faberlicon diş üçün olan sapıdır. Bilirsiniz ki, diş ətinə taxta vurmaq, diş çöpü vurmaq çox zərərlidir. Diş sapları isə bir sıra mağazalarda çox yüksək qiymətə satılır. Faberlicon kataloqunda endirimli gördüm, hətta qeydiyyatdan keçdim, endirimli qiyməti daha endirimli sifariş edib aldım. Bu da diş sapım yerə düşür. Ona görə silmədim. Eybi yox, maraqlı olsun yenə də video. İçərisində bu cürdür. Zamanla istifadə etdiyinizi qırıb atırsınız. Və mənim saç rəngim sarı olduğuna görə mütəmadi qırılır. Ona görə də bu dəfəki sifarişlərimin əksəriyyəti saçla bağlıdır. Bu şampuni isə sıx boyalı saçlar üçündir. Boyanın köçkəsini daha uzun müddətli edir. Aşağıda qeyd etdiyim səhifəyə müraciət edərək bütün bu etdiyim sifarişləri siz də yətdən keçib daha endirimli qiymətlərlə əldə edə bilərsiniz. Məsələn, bunları aldıqlarımın düzüm, indi isə sizə Yeni İl qabağı aldığım iki parfümü göstərmək istəyirəm. Yeni ildə yaxınlarınızı sevindirmək üçün Faberlic-in müxtəlif parfümlərindən sifariş edə bilərsiniz. Mən iki fərqli modelimi seçmişəm, birlikdə açıq baxaq. Bunun qoxusunu bilirdim deyə ikinci dəfədir sifariş verirəm. Yəni əvvəldə istifadə etmişəm. Ə, ətrin qoxusunu çox bəyənirəm. Digər parfumu isə görünüşünə aldanıb almışam, düzünü deyim, çünki çox şilindir. İndi atım siz də baxın. Ey nə mənim pişiklərimə oxşuyor. Amma ki, sonradan ətri vurduqdan sonra qoxusuna da bayıldım. Mükəmməl. Mütləq siz də bundan ya ətrafınıza, yaxınlarınıza ya da ki özünüzə mütləq sifariş verin, videonu bəyənin, like edin, hələlik.